Naham insanlar dostlar. Dostlar bugün Car Simulator 2 oynayacağız. Car Simulator 2'de bir maşın alacağız. Dostlar hem maşını göstereyim size. Bakın. Bu garajdan birinde bir maşın alacağız. Yani bakın. Dikkatli bakın. Siz de hansını alacağım? Ve buradan çıkabilseydik çıkaq. İyi. Ha, axır dostlar çıxdıq. İndi gedək biz. Həmin qaraja gedək. Maşına vura-vura gedirik. Deyirəm dostlar. Neyse dostlar. İndi burada saxlayaq onu bilinc. Saxladım. Onu söndürək. Dedim ki yanacaq. Yandı. Neyse. Siz de dostlar. Buradan hansı maşını alacaq? Deyir. Dostlar görür. Lan içinde gören ne var? Neyse. Hala biz buradan bakalım bir daha maşın alacağız be. Sen özürlü say. Hala şimdi daha maşınımızı alırız. Ay bak. Bu dostlar gerçek kullandı. Bu. Onları dostlar sonra alacağız. Yani bu tarafın hamısını sonra alacağız. Dostlar hala alınmalı bayağı bir maşın var. Kənar mahallini eləməliyəm. Qara gözlünə də onu eləməliyəm. Hələ çox etablar var. Dostlar indi buradan bu maşını dostlar alacağız. Bu maşın həqiqətən deyirlər çox qəşəng maşındır. İçi də gözəldir deyirlər. Buradan baxın içinə. Uf, dostlar, içi həqiqətən çox gözəldir. İçi həqiqətən çox gözəldir. Yəni belə maşın görməmişəm də. Dostlar, çox geniş və çox gözəl maşındır. Mən mağazana da baxım. Bagajı da genişdir. Şey. Başka bir tarafı da var. Dostlar, təzə maşınımız xeyirli olsun. Uf, dostlar, həqiqətən çox yaxşı, çox qəşəng maşındır. Namun səsinə baxın. Dostlar, sürkü sürmək. Dostlar, bunun birinci bunun speed hızını ölçək. Daha sürətinə baxaq. Oyun artıcı burada speed hız etmişdi. Biz de burada inəyək. Yəqin ki, oyun artıcını tanıyırsınız. Dostlar, hələ ki sürəti məncə dostlar 180 gözləyirəm maşını. Yəni çox getməzdi deyirəm dostlar. Yolun axırına gəldi ki ay, burada dostlar 180 göz olmayacaq. Dostlar 200 gördüm dostlar. Bir de bura geldi. Oradan öldüm. Şimdi içine girdim. Bunun arasında çektim. Dostlar. Orada bir 197'ni gördüm dostlar. Böyle burada ne görəcəyik? Bence dostlar. 210 gedər. Yani elə gördüm 180, 190 gedər bu maşın. Ama 200 gördük. Yani 200 görmədik. 197'ni gördük. Burada bir qəşəng dönüş eləsək
her şey yaxşı olur dedim. Dostlar, maşın sürət yoxdur idi. Ay. Dostlar, hər şey bir-birinə qatışdı. Əyib yox, amma ötər yolu deyirəm yani. Polis də sürətli maşından gəlir. Maşını bizə baxmış. Sürətlidir. Dostlar, bir dənə spit hızını görsəydim. Dostlar, maşın ötürəyi. Maşın tullan gedir. Manövrası həqiqətən çox pisdir. Dostlar, bu maşın sürəndə görəsiniz, də biləsiniz. Dostlar, bu döngələr olmasa fisyon. Çox əla olar. Reklamlar. Dostlar, oradan böyük bir uçuş edəyərik. Oradan gedə bilsək. Spet hızı görəcəyik deyəsən. Dostlar, dostlar, 200 gördüm. Dostlar, bununla spit hız eləyəməyəcəyik deyəsən. Çünki çox yavaş gedir. Həcmi at gücü çox zəifdir. Getmir yəni. Yəni spit hızı 200 də olsa maşın getmir dostlar. Yerindən getmir yəni. Çöz görəcəyik deyəsən dostlar. Çöz spit edəyik. Çözmə. Dostlar. Dostlar. 200. 205. 206. 200. 210. Dostlar, 210. Oh be. Ne çətinmiş bu maşından dostlar. Spit edəyik. Oy, ev yox. İndi dostlar, bunun driftinə baxaq. Drifti bilirəm ki, heç yaxşı olmayacaq yəni. Sürətlə drift eləmək həqiqətən çox sürəcək. Da, indi bir baxaq. Dostlar, indi baxlar söylədim. Biraz qəşəydi drifti. Tam baxım, tam əlməyə. Dostlar. Deyəsən, dostlar, driftin maşın da olacaq. Xayir, bunu özüm elədim. Yəni, maşının heç bir günahı yox idi. İşte bu şehir içinde driftin yaxşıdır. Dostlar, böyle baxılarsa babakdır. Böyle yaxşıdır. Uf, dostlar. Koşun. Dostlar, drifti yaxşıdır dostlar. Evet. Yəni, buna baxılsa, bu ağırlıqda maşın belə drifti, yəni, həqiqətən çox yaxşıdır. Yəni, bayağı bəyəndir. Dostlar, mən buna cəmiyim. Dostlar, buna onda 7 verirəm. Yəni, iç tasarımla çöl tasarımı həqiqətən çox gözəldir. Ona görə də dostlar. Aa, dostlar. Onun heç off-road-da necə getdiyini heç özməmişik. Bir dağ maşınıdır bu da. Off-road macerasını da eləyək.
Heç baxmadıq dostlar. Deyirəm axı nəsə yadımdan çıxıb. Dostlar. Ofur bunda yaxşı olsa əgər buna 10'da 9 verərəm. Yəni yaxşı olsa. Yəni babat olsa belə də indi deyəcəm. Dostlar, gəldi bura. Dostlar, birinci bura çıxartmaq lazımdır, yəni. Ay, açdı maşını. Düzəldi, düzəldi. Ha, düzəldi dostlar. İndi gedək, dağa çıxaq birinci. Dağa çıx. Çıx, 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 çıx. Ay, yox dostlar, buradan getməyək. Bura çox dikişdi. Çıx, çıx. Dostlar, bu sürətindən yəni. Biraz bu tərəfdən gedək. Uy, dostlar. Səhv görmürəmsə dostlar. Çıxır bu. Yox. Düşmə. Dostlar, qabağımı görmürəm. Çıx. Uf, dostlar. Gözlərimi inana bilmirəm. Dostlar, yəni bura dikdi. Yəni buradan çıxmaması ola bilər. Dostlar, yəni belə eləməsi, yəni belə getməsi mənə həqiqətən şaşırtdı. Yəni dedim ki, bunun sürəti çox azdır deyən. Yəni aç gücdə. Ay. Dostlar, yenə tıxanlı qaldı. Ev yox dostlar. Dostlar, yəni bu maşına 10'da 9'u verərəm dostlar. Bir şansını əlçin itirdi. Çünki dostlar, həcmi at gücü çox zəif idi. Amma belə baxmayaraq, bu maşının iç tasarımı, ön tasarımı, hamısı çox yaxşıdır. Yəni dağa çıxması, spektrizi yaxşıdır özünə görə. Bir dənə yerindən qalxışı çox pisdir. Yəni stok əldə bu dağ maşını, offroad maşını, yəni 210'dan gedirsə, yəni bu maşına deyiləcə bir söz yoxdur, ola da bilməz yəni. Yəni dağa getməsi də çox yaxşıdır. Dağa siz də gördünüz ki, uçlu dağa. Elə yerlər var idi ki, dikiydi, amma ona baxmayaraq həqiqətən çox yaxşı maşını göstər. Dostlar, belə videoların davamı gəlmək üçün kanalımıza abunə olun, like atın və yorum yazın. Bugünlük bu qədər dostlar. Sağ olun, salamat qalın. Görüşənə dək.